Sizin də dəstəvinizə qeyd etdiyiniz kimi son zamanda telefon xəstəliyi, oyuna vaxt keçirmək xəstəliyi var. Qardaşlar deyir ki, buna necə müalicə olunmaq olar, necə olmaq ki, bundan qaçınaq? Əslində nəfsi ilə mübarizə apar da, nəfsi ilə evdə. Yəni yaxşı hal deyil, yaxşı hal deyil. Yoxsa hamısı telefondadır. Evdə də oturan da hamısı telefondadır. Hamı telefondadır. Problem də bu. Problem biri nəyə baxır, biri nəyə qulaq asır, biri kimə qulaq asır. Yəni aləm qarışıb alənin içində. Belə aləm möhkəm olmur da, belə aləmdə problemlər tez-tez olacaq. Belə aləmdə belə və olur da görürsən, boşanmalar baş verir. Hal-hazırda müasir vaxtda elə o telefon da elə boşanmalara, elə ailələrin soyulmasına səbəb olan. Hər halda həm o adam, evin böyüyü öz nəfsi ilə mübarizə aparsın. Nəysə baxsa məsələn tutaq ki, baxır məsələn TikToka məsələn, bilsin ki, vaxt keçir. Çünki əgər özü buraxsan, görəcəksən bir artıq baxacaqsan, səhərəcən oturmuşsan. Yox, əgər mən demirəm baxma da. Bax xəbərlərə məsələn nəsə faydalı bir şeyə, öyrənmək üçün, müəyyən bir vaxt, bir 20 dəqiqə, yarım saat. Qoy qırağı qutardı, qoyuram qırağı qutardı. Qoy qırağı. Açma. Və ya danış, suallara cavab ver və ya kimlənsə danış ki, məsələn, qoy onu qırağı. Belə eləsən, artıq onu tabi eləyəcəksən özünə. Yox, əgər buraxsan özünü, sən olacaqsan ona tabi. O da ancaq sənə belə olanda zərər olacaq. Ancaq sənə valivə.